Herkese selam dostlar, bugünler sizlerle yeni bir video seçtik uzun aradan sonra. Deməli dostlar, bir qərara gəldim ki bu kanala videolar gələcək tez-tez sizlər üçün hamısı. İndi bu videomuzun mənası ondadır ki dostlarıma zəng edəcəm, onlardan borca pul istəyəcəm. Görək hansı yaxşı dostu, hansı pis dostu, buradan biləcəm hansının yaxşı olduğunu, hansının pis olduğunu. İndi gedək videomuza. Bir də dostlar, 1000 abunəyə ulaşdıq sizin sayənizdə hamısı. Çox sağ olun, çox təşəkkürlərimi bildirirəm sizə. İndi ilk sən gələcəyimiz adam sinif yoldaşımdır, adı Feyruzdur. Bunun da 14 yaşı var məncə. Buna zəng eləyək, görək nə tepki verəcək. Baxın dostlar. Səsi də pulunu qoyuram. Salamu aleyküm. Salamu aleyküm. Yaxşı mısınız? Şükür. Feyruz, sana bir sözüm var. Dinle. Mənim pula ihtiyacım var. Verə bilərsən nəsə. Ne kadar? Bir 5-10 manat. Ne olmuş diyecek? Lazım da. Sabaha taparım, məktəbə gələndə verərəm. Ha, çox sağ ol kardeş. Sağ ol. Dostlar, bundan nəsə alındı. İndi ikinci dostumuza zəng edirik. Bu da əvvəlki sinif yoldaşım olub, məktəbdən çıxıb. İndi görək. Bundan nə hal gələcək. Dostlar, mən indi burada dostlarıma zəng edəndə, danışanda siz de oradan bir daha videonu bəyənin. Abunə olun ki inkişaf eləyək. Dostlar, nəhayət nömrəsini tapdım. İndi ona zəng eləyirəm. Görək bu nə tepki verəcək. Alo. Salam aleykum. Aleykum salam. Buyur, bu adı nə üçün sən gəlmişdin? Necəsin? Yaxşı, çox sağ olsan. Necəsən? Buyur. İndi mən səndən belə pis çıxmasın, borca pul istəyirəm. Nə qədər verə bilərsən mənə? Həmişə dostumsan da, mən həmişə sənə görərəm. Namaq verim, nə qədər istəsən deyirəm, nə üçün lazımdır, deyirəm mən sənə verim, nə qədər lazımdırsa. 5-10 manat, elə. 5-10 manat tamam. Sabah məktəbin var da səni. Hə, var. Məktəb var da sabah, hə. Sabah inşallah dərsə verirəm, narkot olma, problem yoxdur. Hə, çox sağ ol. Yaxşı mı? Öpürəm, sağ ol. Tamam, nə vaxt ehtiyacın nəsə olsa mənə deyirsən, tamam? Hə, sağ ol. Çəkinmə. Sağ ol. Oldu. Çox sağ ol. Sabah gətəcək. Sağ ol. Dostlar, bu da belə həll olundu. Dostlarımız yaxşıymış. Dostlar, deməli indi üçüncü dostumuza zəng edirik. Bu da sinif yoldaşımdır. Üçü də sinif yoldaşımdır. Birisi məktəbdən çıxıb, indi ikisi də hal-hazırda məktəbdə olanlardır. İndi buna da eləyirəm. Adı Kamrandır, bunun da 14 yaşı var. Biraz dəli kimidir. Görək nə edəcək. Salam aleyküm, necəsən Kamran? Yaxşıyam, indi mənim pula ehtiyacım var, mənə verə bilərsiniz. Nə gülürsən ola? Nə ehtiyacım var? Pul. Mənə niyə demişsin? Deyirəm verə bilərsiniz. Nə qədər? 5-10 manat. Hələ mənə 5-10 manat lazımdır. Yaxşı, sağ ol. Sağ ol. Dostlar, bu Kamran da belə getdi. İndi dördüncü dostumuza zəng edirik. Bu da məhli uşağıdır, adı Nicatdır. Bu biraz balacadır, 12 zad yaşı var, amma yaxşı oğlandı. İndi bunu zəng edək. Ya Allah, bismillah. Görək necə olacaq. Video maraqlıdır, bəyənə bilərsiniz. Salam Nicat, necəsən? Eşidirsən? Hə, deyir. Mənə pula ehtiyacım var, 2-3 manat, 5-10 manat belə
Bunun arasında nə qədər verə bilərsən mənə? Bir həftəyə zada qaytaracam. Nə qədər lazımdır? 5-10 manat arası. Fərqi yoxdur mənə. Nə vaxt istəyirsən? Gəl deyəm. Sabaha verə bilərsən. Bir həftə, ən uzağı bir həftəyə qaytaracam. Olur, olur. 10 manat lazımdır, 10 manat verər. Ha, çox sağ ol qardaşım, öpürəm. Sağ ol. Qaytaracam. Dostlar, bu da yaxşı çıxdı. Maşallah dostlarıma. İndi dostlar, deyəsən sonuncu adamdır bu, 5-ci nəfərdir ki. Adı Nihatdır, bu da sinif yoldaşımdır. Ona zəng edirik. Ya Allah. Görə nə edəcək. Ben yaptım. Şu an Nihat necesin? Necesin? Alo. Necesin Nihat? Sağ olun, iyi akşamlar. Mən pul ehtiyacım var 5-10 manatdan zaten. Borç kimi bir haftaya qaytaracağım. Necə? Sabah məktəbdə 5-10 manat verəcəksən. Allah yoxu nə məcəlim mən? Taparıq sən də ki. Bir həftəyə qaytaracam. Nəcə lazımdır? Borcatla. Ədə ilə bir şey. Tapılar problem eləmək. Kömək edirəm məsələn. Hə, çox sağ olun. Görüşək. Sənə kömək edirəm. Bildiyim, başa düşürüm. Sağ ol. İndi işləyəm, əxi. Ondan sonra yığım açacaq. Hə, olar. Fərqi yoxdur mənə. Davay da, sağ ol. Sağ ol, sağ ol. Net bilmir ki, zarafat elə olur. Çox gülməli ol deyə qardaş. İndi görək başqa kim var. Görək bu, açacaq yoxsa açmayacaq. Buna deyəsən çatmadır, ya. Dostlar, dostum bu qədərmiş. Yəni, ofislərə çatmır da heç birinə zəng. Bugün videomuzun sonuna gəldik. Məncə çox maraqlı video oldu. Videonu bəyənməyi, kanala abunə olmağı, yorum yazmağı, fikirlərinizi bildirməyi unutmayın. Belə videoların davamı üçün aşağıdakı like butonuna da basmağı unutmayın. Sağ olun, salamat qalın. Öpürəm.